Azərbaycanın dövlət bayrağı bütün beynəlxalq təşkilatların iqamətgahları qarşısında dalğalanır və Azərbaycanın dövlət bayrağı müstəqil Azərbaycanın başının üstündə dalğalanır və bu yüksəklərə qalxmış bayraq bundan sonra heç vaxt enməyəcək. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. Salam əziz dinləyicilərimiz. Bu gün bizim studiyamızın çox maraqlı və dəyərli qonağı var. Cabbar dayı bir neçə gün əvvəl Asan xidmətə öz şəxsiyyət vəsiqəsini yeniləməyə gəlmişdi və Asan xidmətinin əməkdaşları bizə bu barədə məlumat verdilər. Və budur. Cabbar dayı artıq studiyamızdadır. Deyəcəksiniz ki, burada qeyri-adi nə var? İş ondadır ki, Cabbar dayı Azərbaycan Demokratik Cümhuriyyəti ilə bir gündə dünyaya göz açıb. Bu gün onların hər ikisinin 100 yaşı tamam olur. Cabbar dayı, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, sağ olun. O illər valideynlərim Gəncədə yaşayırdı. Atam ədəbiyyat müəllimi idi. Anam Eldar xanım idi. Onlardan bilirəm ki, mən Cümhuriyyət qurulan anda doğdum. Altın köksün hilal yıldız ışıqları öpüncə nuru səndən şah dağının gün doğuşu diliyor. Gəncə üsyanı baş tutanda atam da oradaydı. Gözəlliklər tanrısı tək pəkincə bir səyahla könüllərə hey salamlar söylüyor. Güllələrdən dərik-dərik olmuş bayrağı evə gətirdi. O gündən həmin bayraq bizim ailəmizin əmanətidir. O yerlərdə qardaşlarda telli var pək sevi. Həmin ad günündə atam məni çağırıb illərlə gizli saxladığı bu bayrağı mənə göstərdi və mənə onu qorumağa tapşırdı. Həmin il Həzər xanımla rastlaşdıq. Həyatımda həmişə xeyirlə şər, sevinclə kədər üst-üstə düşür. Canalıcı bir görkəmlə dağ başında durunca Toy günündə də belə oldu. Həmin gün iki əlb atam evdən apardılar. Bircə bircə oxşayırsan bütün turan əlləri. Alt aylardan altın dağdan doğma səslər gəliyor. Anam da bu dərdə düşə bilmədi. Oğlumun yaş tamam olanda vaxtıykən atamın mənə tapşırdığı əmanəti ona göstərdim və bu bayrağın tarixçəsini ona danışdım. Oğlumla
öz oğluna danıştı. Ağırlı 90. yıllar geldi. İllerle koruduğum o bayrağı büyük bir fakirle yüze sarttım. Yine hiyy şere, sevinç, kedere karıştı. Karabağ'da ilk nebe bitirdim. O günü biz necə səbirsizliklə gözləyirdik. Gözəl dövrəm, ağlıma belə gətirə bilmədiyim hadisələr başlayırdı. İlk nəticəm dövlət tərəfindən xaricdə təhsil almağa göndərildi. Ailəmizin son beşiyi, sevimli nəticəm idmanda qazandığı birincilik sayəsində vətənimizin bayrağını stadionda uzatdı. Cafar dayı, möhtəşəm və keşməkeşli həyat yaşamısınız. Ürəyinizdə bir sözünüz, arzunuz var? Arzum? Bu il 100 yaşı tamam olan Cumhuriyyətimizin bayrağını istəyərdim ki, nəticəm Cəfər Qarabağda uzatsın.